Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Müəllimlərin vəzifə maaşına əlavələr edilib. Bu barədə Milli Aza, Məktəbə qədər və Ümumi Təhsil üzrə Dövlət Agentliyindən xəbər verilib. Qeyd olunub ki, noyabr ayında 2023-cü ildə təşkil olunan təhsil verənlərin sertifikatlaşdırılması prosesindən keçmiş 5246 müəllimin vəzifə maaşına 35%, 17914 müəllimə isə 10% artım tətbiq olunub. Qeyd edək ki, ümumilikdə təhsil verənlərin sertifikatlaşdırılması prosesinin test mərhələsində 31300 nəfər iştirak edib və onlardan 23160-ı test və müsahibə mərhələlərində uğur qazanaraq sertifikatlaşdırmadan keçmiş hesab olunub.